Avropa Parlamentində keçirilən son seçkilər bir sıra yeniliklərlə tarixə düşdü. İfrat sağçıların mövqeyi gücləndi və onların Avropa Parlamentindəki sayı artdı. Son vaxtlar özünün yüksəliş dövrünü yaşayan yaşılların, ekologiya tərəfdarlarının isə əksinə mövqeyi zəiflədi və parlamentdəki sayıları azaldı. Amma bütün bu yeniliklər hələ ki Avropanın ümumi siyasətini köklü şəkildə dəyişəcək səviyyədə deyil. Gəl ki, Fransa ilə bağlı eyni sözləri söyləmək çətindir. Avropa Parlamentinə keçirilmiş seçkilər Fransanın real siyasi mənzərəsini ortaya çıxardı. Seçkilər bütün Avropanı tarixin təkrarlanan və artıq çoxdan dərs çıxarılması gərəkən reallığı ilə üz-üzə qoymuşdu. İqtisadi durğunluqdan, böhranlardan sonra hər zaman radikal qüvvələr populyarlaşır və böyük kataklizmlər baş verir. Almaniyada Nasional Sosialist İşçi Partiyası, İtaliyada Milli Faşist Partiyası da məhz belə iqtisadi-sosial durğunluq dövründən sonra hakimiyyətə gələ bilmişdi və sonra da olanlar olmuşdu. Pandemiyadan sonra hələ də əvvəlki səviyyəyə qayıtmayan alıcılıq qabiliyyətini, Rusiya-Ukrayna müharibəsi fonunda həllini tapmayan enerji resursları böhranını, artmaqda olan işsizliyi nəzərə alsaq, əksər ittifaq ölkələrində ifrat sağçı millətçi qüvvələrin ciddi uğur qazanması gözlənilən idi. Fransada bu yüksəlişin daha nəzərə çarpan olması isə iqtisadi çətinliklərlə yanaşı həm də Macron amili ilə bağlıdır. Fransada millətçi Marine Le Pen'in partiyası seçicilərin 31,5%-nin etimadını qazandığı halda Emmanuel Macron'un intibah hərəkatı üçün bu göstərici 14,7% oldu. Başqa sözlə, Avropa Parlamentinə keçirilmiş seçkilər acı reallığı Emmanuel Macron'un üzünə çırptı. Hər 5 fransızdan 4-ü səni dəstəkləmir, amma sənin siyasi iradən və siyasi əxlaqın yoxdur ki, öz xoşunla hakimiyyətdən əl götürüb tarixin zibilliyinə üst tutasan. Yeniyetməli illərindən siyasi kariyera, hakimiyyət arzuları ilə alışıb yanan və bunu ətrafındakı insanlardan gizlətməyən Emmanuel'in həyatında 2008-ci il dönüş nöqtəsi olur. İqtisadiyyat Nazirliyində təftişçi vəzifəsindən, yəni dövlət qulluğundan Rothschild ailəsinə məxsus Rothschild və C bankına keçməsi bəzilərinin proqnozlaşdırdığı kimi onun siyasi kariyerasının sonu yox, əksinə hərəkət verici qüvvəsi olur. Fransada siyasi kariyera qurmağın ənənəvi yolları var. İnsanlar ən aşağı pillədən başlayır və şəxsi keyfiyyətləri ilə yüksəlir. Əvvəl hansısa siyasi partiyada, Yelisey sarayında, hansısa dövlət strukturunda yaxud da parlamentdə adi işçi olur. Məsələn, deputat köməkçisi işləyir. Şəxsi bacarığı və nüfuzu varsa özünü göstərə bilir. Bir çox parlamentarinin və senatorun köməkçisi sonradan deputat ola bilib. Bu məntiqlidir. Onlar işi daxildən öyrənirlər və əgər təhsil, təcrübə keyfiyyətləri imkan verirsə, kariyeralarına uğurla davam edirlər. Macron isə vəzifəyə sanki paraşütlə düşdü. Rothschild və C bankında bir müddət işləyəndən sonra sürətlə irəlilədi və sonda hakimiyyətin ən ali kürsüsünə sahibləndi. O hələ iqtisadiyyat, sənaye və rəqəmsal texnologiyalar naziri olarkən, Alstom, Texnip kimi iri fransız şirkətlərinin satılmasına nail olmuşdu. Onun haqqında satqın obrazı verildi və heç vaxt inanmaq olmazdı ki, belə bir adam prezident olacaq. Emmanuel Macron Fransa xalqının etimadını və mütləq dəstəyini qazanıb prezident oldu. Bu, ən qatı Macron tərəfdarının belə üzündə təbəssüm yaradacaq cümlədir. Fransızları Macrona məcbur bıraxdılar demək daha məntiqli olardı. 2017-ci il Fransa prezidentliyinə seçki kampaniyasında 11 namizəd arasında keçmiş baş nazir, sağ mərkəzçi François Fillon, solçuların vahid namizədi keçmiş təhsil naziri Jean-Luc Mélenchon, sağçı konservativ Milli Cəbhə Partiyasının lideri Marine Le Pen kimi nüfuzlu siyasətçilər var idi. Mən nə sağçıyam, nə solçu deyən, seçki proqramından da nə olduğu anlaşılmayan Macronun uğur qazanacağını ən optimist ekspertlər belə proqnozlaşdıra bilməzdi. Deyəl ki, hansısa gözə görünməz əl tezliklə Macronun önündəki güclü fiqurları təmizləməyə başladı. Prezidentliyə ən real namizəd sayılan François Fillona qarşı seçki kampaniyasının startına bir neçə gün qalmış dövlət əmlakının mənimsənilməsi maddəsi ilə
cinayet işi kaldırıldığı ve onun hayat yoldaşının adından götürülmüş Penelope Gate işine start verildi. Hətta Fionun siyasi qətli belə Makronu ali kürsüyə sürmək üçün kifayət deyildi. Sol qanadın namizədi Jean-Luc Mélenchon asanlıqla Makrona qalib gələ bilərdi. Amma seçki ərəfəsində yenə də həmin o gözə görünməz əl, Fransa mətbuatında Mélenchonun kommunist keçmişi, Rusiya prezidenti Vladimir Putinlə yaxınlığı ilə bağlı silsilə məqalələr yazdırmağa başladı. Beləliklə, güclü namizədləri neytrallaşdırdıqdan sonra Emmanuel Makronun prezident seçkilərinin ikinci turuna İfrat sağçı Marine Le Pen ilə keçməsi uğurla təşkil edildi. İkinci tur ərəfəsində ifrat sağçıların sosial yönümlü dövlət quruluşu üçün necə bir təhlükə yaratması intensiv şəkildə ictimai rəyə aşılandı. Beləcə, Fransalı seçici iki pis arasında daha az zərərli hesab etdiyini seçmək məcburiyyətində qaldı. Əlbəttə, zaman fransızların nə qədər yanıldığını göstərəcəkdi. Hələlik isə Rothschildlər imperiyasının adamı Emmanuel Macron Fransanın tarixində rekord sayda etibarsız səsvermə bülleteninin qeydə alındığı, 1969-cu ildən bəri ən aşağı seçici fəallığının müşahidə edildiyi seçkidə qalib gəlib, ölkənin ən ali kürsüsünə sahibləndi. Fransa bütün tarixi boyu qonşu ölkələrlə müharibə aparıb. 100 illik müharibə, Napoleon Bonapartın uduzluğu, Waterloo döyüşü. Bu və bunun kimi müharibələr xarici qüvvələrə qarşı aparılıb. Bugün isə nə qədər qəribə səslənsə də Fransanın ən böyük düşməni onun prezidentidir. Fransızlar indi səfərbər olub, Emmanuel Macrona qarşı mübarizə aparmalıdır. O hakimiyyətə gələn kimi, Fransada qiymətlər, nəqliyyat xərcləri sürətlə yüksəlməyə başladı. Fransızlar anladı ki, bu adam onların yox, hansısa iri xarici konsernlərin maraqlarını icra edir. İnsanların Makrona qarşı qəzəbi gecikmədi. Place de la République, Paris'in ən məşhur meydanlarından olan Respublika meydanındayıq. Hazırda meydan çox sakit görünür və şəhər sakinlərinin ixtiyarındadır. Amma 2018-ci ilin sonlarına doğru vəziyyət çox fərqli idi. Place de la République, Macron hakimiyyətinə qarşı baş qaldırmış xalq hərəkatının, sarı gödəkçəlilərin əsas toplanma mərkəzlərindən biri idi. Biz də o zaman Azərbaycan Televiziyasının Qərbi Avropa Bürosu olaraq hadisələri yerindən çatdırmağa çalışırdıq. Etirazlar hesab edirlər ki, Macron onları aldatmağa cəhd edir. Fransa polisinə etirazçılara qarşı bundan sonra da rezin güllələrdən istifadə etmək icazəsi verildi. Biz Jimmy ilə Parisin nəhəng meydanlarında az qala hər şənbə görüşürdük. Jimmy 2 il ərzində sarı gödəkçəlilərin ən aktiv üzvlərindən, bir çox hallarda təşkilatçılarından idi. 2018-ci ilin sonlarını belə xatırlayıb. 2018-ci ildə hökumət bir-birinin ardınca sadə insanların həzm edə bilməyəcəyi qərarlar qəbul etdi. Dizel yanacağının qiymətinin artırılması xalqın səbrini daşıran son damla idi. Son illər Fransada hər şey bahalaşırdı, əmək haqları isə yerində sayırdı. Belə bir vəziyyətdə Macron hökumətinin dizeli bahalaşdırmaq qərarı xalqı küçələrə çıxardı. Əvvəlcə sürücülər yollarda sarı təhlükəsizlik gödəkçəsi geyinməklə, gödəkçəli maşının pəncərəsindən asmaqla etiraz edirdilər. Beləliklə etirazlar ümumxalq hərəkatına çevriləndə sarı gödəkçə onun simvolu oldu. İlk həftələrdən sonra etirazçılar hökumətin onların tələblərinə lazımi reaksiya vermədiklərini gördülər. Beləcə üsyan davamlı xarakter almağa başladı. Tələblər də şaxələndi. Hakimiyyət isə bu tələblərə cavab verə bilmirdi. Sosial tələblərə qulaq vermək, yüz minlərlə nümayişçini meydanlara çıxaran səbəbləri araşdırmaq əvəzinə Macron Afrikanın ucqar banan respublikalarındakı mütləq diktatorların tətbiq etdiyi metodu seçdi. Dinç nümayişçilərə qarşı təpədən dırnağa silahlanmış polislərini göndərdi. Etirazların ikinci, üçüncü həftəsindən etibarən repressiyalar başladı.
polisə əliyalın etirazçılara qarşı atəş açmaq icazəsi verildi. Yüzlərlə insan ağır yaralar aldı, şikəst oldu. Kimisi gözünü, kimisi qolunu, ayağını itirdi. Onlarla etirazçı həyatını itirdi. Yelisey sarayında düşünürdülər ki, bu yolla üsyançıları qorxudacaqlar, onları evlərinə dağıdacaqlar. Amma belə olmadı, etirazlar uçqun effekti ilə artdı. Hökumət də bu uçqunun altında qaldı. Mən sarı gödəlçəlilərin bütün aksiyalarında ön sıralarda olmuşam. Polis amansızcasına davranırdı. Onlara göstəriş verilmişdi ki, nəyin bahasına olursa olsun sarı gödəlçəliləri susturun. Polis döyüş silahlarından istifadə edirdi. Sarı gödəlçəlilər üsyanı Fransa tarixinin ən uzun etiraz dalğası kimi yadda qaldı. Polis zorakılığı nəticəsində 11 nəfər həyatını, 30 insan bir gözünü, 5 nəfər isə bir qolunu itirdi. Ümumilikdə 770 etirazçı ağır yaralandı. Amma bu hələ başlanğıc idi. Makronun sadə fransızlar üçün irəlidə başqa sürprizlər də var idi. Eyni metodla rəqiblərini çirkin PR kampaniyaları ilə zərərsizləşdirərək, insanları radikalların hakimiyyəti ələ keçirəcəyi ilə qorxudaraq, ikinci dəfə prezident seçildikdən sonra da Emmanuel fransızlarla düşmənçiliyini davam etdirdi. Bu dəfə hədəf əhalinin yaşlı təbəqəsi idi. Makron sayağı pensiya islahatları təqaüd yaşını 62-dən 64-ə qaldırmağı nəzərdə tuturdu. Bundan əlavə, tam pensiya almaq üçün 43 il fasiləsiz işləyib vergi vermək şərti var idi və bu tələbə cavab verməyənlər təqaüdə 64 yox, yalnız 67 yaşında çıxa bilərdilər. Bu islahat layihəsi gözlənildiyi kimi geniş miqyaslı etiraz aksiyalarına səbəb oldu. Digər ki, Makron da artıq hökumətdən narazı vətəndaşlarla necə davranacağını öyrənmişdi. Polislər meydanlarda təqaüdçülərə hücum etməyə yarayırdı. Amma onları Milli Assambleyaya salıb deputatları döydürmək olmur. Bəs pensiya islahatlarını parlamentdə necə keçirmək olardı? Bu işdə Emmanuelin köməyinə 5-ci Respublikanın konstitusiyası gəldi. Baş nazir Nazirlər Şurası ilə məsləhətləşdikdən sonra maliyyə haqqında və sosial təminatın maliyyələşdirilməsi haqqında qanun layihəsini Milli Assambleyada səs verməyə çıxarmadan qüvvəyə minmiş hesab edə bilər. Fransa Konstitusiyası 5-ci bölmə, maddə 49.3. Beləliklə, yüz minlərlə narazı vətəndaşı dəyənə ilə, Milli Assambleya üzvlərini isə Konstitusiya ilə susturan Makron, Fransa dövlətinin sosial yönümlü mahiyyətinə zidd olan qanun layihəsini qəbul etdirə bildi. Rusvayçı sona doğru daha bir addım. Dünyaca məşhur siyasi nəzəriyyəçi və dövlət xadimi Zbigniew Brzezinski hesab edirdi ki, beynəlxalq siyasət bir şahmat taxtasıdır və söz sahibi olmaq üçün yaxşı oyunçu olmalısan. Emmanuel Makron da dünyanı oyun meydançası kimi görürdü. Deyər ki, şahmat yox, qumar masası kimi. Fransanın strateji maraqları isə Makron üçün sanki qumar masasına asanlıqla atıla biləcək dədəbabadan qalma mal-mülkdür. Cəmi 5 il bundan öncə Fransa Afrikada varlı şəhərlinin öz bağ evində davrandığı kimi davranırdı. Keçmiş müstəmləkə ölkələrdə təhlükəsizliyin təmin edilməsi müqabilində geosiyasi, iqtisadi hegemonluğun qorunub saxlanılması. Əsası Charles de Gaulle tərəfindən qoyulmuş Gollizm siyasəti deyirlər buna. Gollizm siyasəti ötən əsrin 60-cı illərindən etibarən uğurla davam edirdi. Ta ki, Emmanuel Macron Fransa xarici siyasətinə də töhfə verməyə başlayana qədər. Fransa 2014-cü ildə 5 Afrika ölkəsində eyni vaxtda Barxan antiterror əməliyyatına başlayanda yerli xalqlar terrorçu qruplaşmaların sonunun gəldiyinə səmimiyyətlə inanırdılar. İnanırdılar ki, məktəbli qızlar artıq qaçırılmayacaq, artıq hər əlində silah olan Allahu Əkbər qışqırıb sağa-sola güllə yağdırmayacaq,
aclığın, yoxsulluğun sonu gələcək və s. və ilaxır. 8 ildən sonra 2022-ci ildə Macron Barxan əməliyyatının başa çatdığını elan edəndə isə heç nə dəyişməmişdi. Terrorçu qruplaşmalar da yerində idi, xaos da, yoxsulluq da. Sadə fransız vətəndaşına isə aydın oldu ki, hər il ona 700 milyon avroya başa gələn əməliyyatlar heç Fransanın özünə də nəsə qazandırmayıb. Barxan əməliyyatının başa çatması Fransanın Afrikadan qovulması prosesinə təkan verdi. Terrora, COVID-19 kimi qlobal fəlakətlərə qarşı mübarizədə Parisin böyük qardaş hamiliyinin heç nəyə yaramadığı gün kimi ortada idi. Rusvayçı qovulma elə Barxan əməliyyatının keçirildiyi ölkələrdən başladı. Əvvəlcə Mali Macronun əskərlərinə qapını göstərdi. Daha sonra Burkina Faso, Niger və Gabon fransızlardan rədd olmağı tələb etdi. Nigerin itirilməsi Fransa üçün xüsusilə ağrılı idi. Elektrik enerjisinin 75%-ni atom elektrik stansiyaları ilə təmin edən Fransanın uran təchizatının 20%-ə yaxını məhz Nigerdən gəlirdi. Fransanın Afrikadakı mövqeylərini uduzması Macron hakimiyyətinin xarici siyasətində ən yadda qalan hadisə oldu. Düşünürəm ki, bu gözlənilən idi. Afrika ölkələri müstəqillik qazandıqdan sonra elə bir münasibətlər sistemi qurulmuşdu ki, o ölkələr üçün xarici iqtisadi siyasi əlaqələrdə əsas prioritet Fransa idi. Fransanın keçmişdə hərbçi olmuş rəhbərləri o bölgələrdə möhkəmlənmişdilər. Hərbi birləşmələr yerləşdirə bilmişdilər. Hərbdən anlayışı olmayan Macron onların Afrikada qazandığı bütün strateji nüfuzu əldən verdi. O, nə Malidə, nə Burkina Faso'da, nə də Nigerdə müqavimət göstərə bildi. O ölkələrə alternativ heç nə təklif edə bilmədi. Səssiz-səmirsiz qoşunları çıxardı. Elə ona görə də Emmanuel Macron Fransanın Ukraynaya qoşun göndərəcəyi ilə bağlı qeyri-ciddi bəyanatlar verəndə hamı buna təbəssümlə yanaşdı. Afrikadakı mövqeylərindən çəkilməkdə olan Fransa Ukraynaya necə qoşun göndərə bilər ki? Hamı bilir ki, Fransanın bunun üçün vəsaiti yoxdur. Senegal, Togo, Mavritaniya kimi ölkələrdə də iri fransız şirkətlərinin sıxışdırılması davam edir. Başqa sözlə, Fransa 10 illiklər boyu istismar etdiyi Afrikadan məhrum olmaqdadır. Ölkənin ali qanunu, Fransa konstitusiyası isə bu tarixi uğursuzluğun məsuliyyət hədəfini dəqiq göstərir. Prezident milli suverenliyin, ərazi bütövlüyünün, beynəlxalq razılaşmalara əməl edilməsinin əsas qarantıdır. Fransa konstitusiyası 2-ci bölmə, maddə 5. Prezident Emmanuel Macronun Fransa xarici siyasətində dırnaqarası xidmətlərindən biri ölkəmizlə münasibətlərin korlanması oldu. Prezident seçildikdən sonra Macron ara-sıra erməni diasporunun təsiri altında Azərbaycana qarşı qərəzli fikirlər səsləndirirdi. Amma 44 günlük vətən müharibəsindəki qələbəmizdən sonra Macron daha da azğınlaşdı. Bu azğınlığın ən bariz nümunələrindən biri isə Parisdə yox, uzaq Evyan şəhərində yaşandı. Qarabağın incisi Xan qızın Atavanın abidəsi Evyan şəhərində Azərbaycan-Fransa əlaqələrinin Macronsuz dövründə ucaldılmışdı və bütün fikir ayrılıqlarına baxmayaraq iki ölkə arasında mədəni əlaqələrin mövcudluğunu rəmzləşdirirdi. Ona görə də abidənin hücuma məruz qalması həm Azərbaycan, həm də Fransa cəmiyyətində dərin təəssüflə qarşılandı. Əlbəttə ermənilərin abidələrlə, məbədlərlə, tarixi tikililərlə ədavəti yenilik deyil. Biz onların bu ümumxalq psixi pozğunluq hadisəsini 30 il Qarabağda müşahidə etmişik. Amma rüsvayçı və katastrofik məğlubiyyətin revanşını dilsiz-ağızsız daş parçasından, abidədən çıxarmaq cəhdi uyğar bir dövlətin ərazisində baş verirsə, bu hüquqi məsuliyyət yaratmalıdır. Yaratmadı. Evyan şəhər rəhbərliyi nə vandallığı həyata keçirənlərin tapılıb cəzalandırılması, nə də abidənin bərpası üçün əməli addım atmadı. Nəticə etibarilə Azərbaycan öz dəyərinə sahib çıxdı. İndi bu abidə Parisdəki mədəniyyət mərkəzimizin bəzəyidir. Bu vandallıq faktı isə sadəcə Macrona qədərki Fransa və Macron Fransası arasındakı fərqi hər kəsə nümayiş etdirmiş oldu. Fransa-Azərbaycan münasibətlərinin tarixinə nəzər yetirsək, bir çox müsbət məqamları görə bilərik. Fransa, Türkiyədən sonra Azərbaycanın müstəqilliyini tanıyan ilk ölkələrdən biri olub. Sonra da bu əlaqələr dinamik inkişaf edib. İndi bilərəkdən bu münasibətləri məhv edirlər. Bu, ilk növbədə Fransanın öz maraqlarına ciddi zərbədir. Azərbaycan ayrı-ayrı Avropa ölkələri ilə Fransanın iştirakı olmadan da məhsuldar iqtisadi-siyasi enerji əlaqələri qurur. Yəni, itirən Fransa tərəfidir. Paris bir an öncə Azərbaycan daxili işlərinə qarışmağı dayandırmalı,
bu regiona münasibətdə daha ədalətli mövqe tutmalıdır. Hökumət anlamalıdır ki, hansısa marginal qrupların yox, Fransa xalqının maraqlarını icra etməlidir. Emmanuel Macronun doğma şəhəri Amyan. O burada doğulub, böyüyüb və təhsilə başlayıb. İlk dəfə prezident seçiləndə Amyan sakinləri öz yetirmələri ilə fəxr edirdilər. Burada seçicilərin 70%-ə yaxını məhz Emmanuel Macrona səs vermişdi. Amma ötən 6 il ərzində Macron bütün Fransanın olduğu kimi Amyan sakinlərinin də ümidlərini puça çıxardı. Aparılmış son sorğular Marine Le Pen'in Amyanda belə Emmanuel Macrona ən azı 2 dəfə üstələdiyini göstərir. O hər addımında, hər sözündə özünü təkzib etdi. Verdiyi sözləri tutmadı. İndi də bu ölkəni radikal sağçılara təslim etməkdədir. Ona verilən səs bizim səhvimiz idi. Macronun partiyasına parlament seçkilərində heç kim səs vermək istəmirdi. İnsanlar bezib. O, bizim seçkiyə olan inamımızı öldürüb. Gənclər üçün çoxlu vədlər vermişdi. Bizim şəhərdə 30 oyun meydançası, 2 yeni stadion inşa olunmalı idi. Sonra iqtisadi böhrandan danışdılar və söz verdiklərini etmədilər. Əgər Macron prezident kimi qalmaq istəyirsə, təcili dəyişikliklər eləməlidir. Beləliklə, Fransa vətəndaşı sosial sorğularla, səs vermələrin nəticələri vasitəsilə, bəzən qeyri-ənənəvi üsullarla Macrona izah etməyə çalışır ki, artıq yetər, səni istəmirik, getməlisən. Amma Emmanuel hələ ki, dirənir. O, tarixə düşmək istəyir. Kainatın yaddaş tutumu sonsuzdur, ölçüsüzdür. Əlahəzrət tarix hər anı özündə əbədiləşdirmək gücünə malikdir. Əgər Emmanuel Macronun həyat amalı Fransa tarixinə əbədi həkk olunmaq idisə, o bunu bacarır. Amma fransızlar Macronu, Napoleonu, De Gaulle-u, Pompidou-nu xatırladıqları kimi xatırlamayacaqlar. Emmanuel Fransanın keçmişinə özünə məxsus ən statistikası ilə həkk olunacaq.